İdə ən çox sevilən quru meyvələrdən biridir, eyni zamanda ən şəfalıq qidalar sırasında da adı tez-tez çəkilir. İdənin faydaları hansılardır? Nəyə görə şəfalı sayılır? Birinci növbədə, bağırsaq sisteminə olan təsiri qeyd olunur. İdə bağırsaq sistemini gücləndirir. Mədə-bağırsaq xərçəngi yaranmasının qarşısını alan qidalar sırasında onun da adı var. Həzm problemləri zamanı çox faydalıdır. Qanda insulin səviyyəsinin normallaşdırılmasına dəstək olur. İdəni balla qarışdırıb yedikdə sidik saxlaya bilməmək problemini azaldır. Mədədə bulanması, qusma eləcə də öskürək zamanı çox müsbət təsir göstərir. Dəri və göz üçün çox faydalı olan iidə omega-7 yağı ilə zəngindir. Yanıq və sağalmayan yaralarda da ondan geniş şəkildə istifadə olunur.